Kanal Leon. Allah'ın salamı olsun. Mənim əziz və mehriban qardaş və bacılarıma xoş gördük mənim əzizlərim. Mənim əzizlərim. Mənimlə qalmaq istəyənlər bir fincan çay, qəhvə, su, şirə, gönlünüz istərsə şərab ya da ki qəlyan altı götürüb mənimlə qala bilərsiniz. Mənim əzizlərim. Mənimlə qalmaq istəməyənlər siz sadəcə kanalı çevirə bilərsiniz. Mənim əzizlərim. Bir də həmişə qeyd etdiyim kimi mənim fikirlərim sizin fikirlərinizlə üst-üstə düşməyə bilər. Bu belə də olmalıdır mənim çəpişlərim, qızlarım, dovşanlarım, mənim şirin şəkərlərim. Mənim çəpişlərim, çöpüşlərim. Bəs mənim dostum hardadır? Mənim dostumu görən olmayıb ki. Hardadır mənim dostum? Hardasan dostum? Mən buradayım. Burada. Xoş gördük dostum. Xoş gördük. Gecikməmişəm ki. Yox, mənim əziz və mehriban dostum. Elə vaxtında gəlmişsən. Sənə deyəcəklərim var. Eşidirəm səni. Mənim əziz dostum. Bilirsən, nə qədər bugün yalanlar, palanlar, cəfəngiyatlar danışırlar. Dövlətin başında durmaq üçün qanlı tamaşalar qurulur. Ondan ötürü ki, davamlı olaraq hakimiyyətdə qalsınlar. Bu əlbəttə ki, ABD-yə aiddir. Bəli. Əzəldən ABD əlini bütün dövlətlərin daxili işlərinə salıb. Bəli. Sanki bütün dövlətlərdən istifadə edərək öz mənafeyini güdüb, dövlətlərin sərvətlərinə, nemətlərinə sahiblənmək istəyib və bunu bacarıb, bunun müqabilində küllü miqdarda pullar qazanıb. Bəli. Müdafiə Nazirliyi ya İqtisadiyyat Nazirliyi fərqi yoxdur. Çatışmamazlıqları, kəsirləri ört bastır etməyə mahirdirlər. Bəli, bacarıqlıdırlar. İstər onlara bugün dəyişsələr belə, yenisi onların davamçıları olacaq. Hər dəfə belə olur. Kəsirləri, çatışmamazlıqları əməlli başlı hesaba kitaba alırlar. Sanki heç nə itməyib, bitməyib, elə beləymiş. Bəli. Bəli. Çünki istər iqtisadiyyat baxımından, istər maliyyə baxımından, istər müdafiə baxımından həmişə əlləri İsrailin üzərində olub. Əməlli başlı pul parayla və silah-sursatlarla yardım ediblər ki, biz bugünkü İsraili görürük. Bəli. Amma Amerikanın daxilində nə görürük? Küçələrdə səfillər, narkomanlar, üzdən iraqlar, fahişələr, müflislər. Nə qədər səfillər var? Maaşını vaxtında ala bilməyən bədbəxtlər. Bəli, işə də düzələ bilməyənlər. İşsiz olanlar, evsiz olanlar, yurtsuz, yuvasız olanlar nə qədərdir Amerikada? Əgər bir dövlətə maliyyə yardımı, iqtisadiyyat yardımı, silah-sursat yardımı olarsa, əlbəttə ki, Amerikanın daxilində öz Amerikalıları ölməlidir. Kimə görə? Gəlin sual işarəsi qoyaq. Dostum.
Bu axı belədir, mənim əziz dostum. Bugün də belədir. Davamlı olarak. Elə buna görə də bugün Amerika bax belə düşkün vəziyyətdədir. Bəli. Benim əziz dostum, bugün söz demək, fikir söylemek, məsləhət vermək, ya nəsihət etmək sanki bəndələr tərəfindən qəbullanmır. Sanki inam, etibar ümumiyyətlə bu dünyada olmayıb. Bir bəndənin yataqda son nəfəsində verdiği vəsiyyəti belə qəbullanmır. Onun söylediği vəsiyyəti belə havaya uçur. Elə belə də bu dünyadan nakam köçür. Bir bəndə kenardan özüne sirdaş, qardaş, bacı seçer, dost seçer, qulaq yoldaşı ve bu adda ne kadar sadalamak olan bir əlaqə vasitələri, sıx təmasda olan bəndələr, onların birbirine gösterdiği yollar, məsləhətlər aralarında qəbullanır mı? Əlbəttə ki, yox. Eğer sen birine məsləhət verərsənsə, demək hainsən, xəbissən, namərdsən, satqınsan. Bu cür düşünüp daşınacaklar. Sanki paxıllıq edirsən, yoluna pəl vurursan, mane olursan. Elə bu səbəbdən də bir-birlərini kəsib doğrayırlar. Məyər bir bəndə varmı? Dostu, ya kenardan seçtiği qardaş, bacı bildikləri, onun bir məsləhətinə, gösterdiği yoluna çox sağ ol desin. Sən məni bu yoldan qaytardın. Mənim başıma faciə gələ bilərdi. Mən bu yolu gedərək məhv ola bilərdim. Çox sağ ol məsləhətinə görə. Yox, belə olmayacaq. Hətta onun uçuruma getməsin deyə işarə etsən belə, o sənin bu işarəndən belə səndən pislik umacaq və sənə zərbə vuracaq. Bəli, hətta sən kənardan onun etrafında olanlara, baş verənləri görsən belə, onun olduğu ab havanın hansı iyi verir bildiğini bilsən belə, sən bunları ona beyan edə bilməyəcəksən. Çünkü bunları beyan etmək ümumiyyətlə artıq olar. Bir işarə kifayətidir. O isə səni artıq məhv etmək istəyir. Sanki sən onun en büyük düşmənisən. Bugün adi bir sözü ve bu sözün mənasını
kəşf etməyənlər bir-birinə balta çalırlar. Bəli, hər sözün deyiliş qaydası var. Hər bir ifadənin məntiqi olmalıdır. Elə bir fikir söyləməlisən ki, o bəndə ancaq düşünüb daşınsın ki, sən bununla nə demək istəyirdin? Sadəcə işarəni et. Yazmaq əks tərəfin işidir. Biri varmış, biri yoxmuş. Keçmiş zamanlarda bir padşah varmış. Günlərin bir günü bu padşah bir yuxu görür. Görür ki, ağzında olan dişlərinin hamısı tökülüb. Bircə dənə diş də qalmayıb. Səhər qorxudan oyanır. Vəzirini çağırır. Və vəzirinə buyurur ki, mənə bir yuxu yazan tap. Yuxumu yazsan. Vəzir isə padşah sağ olsun deyərək gedir yuxu yazan axtarışına. Bir yuxusu yazan gətirir. Yuxu yazan padşahın yuxusundan hali olub yuxusunu yazır. Deyir ki, padşahım, siz tez bir zamanda öləcəksiniz. Sabaha da qalmayacaqsınız. Padşah isə vəzirinə əmr edir ki, onun başını vuran. Belə edirlər, yuxu yazanın başı vurulur. Yenidən vəzirinə deyir ki, mənə başqa bir yuxu yazan tap gətir. Yaxşı padşahım, itaət borcumdur. Və gedib yeni bir yuxu yazan tapıb gətirir. Yuxu yazan padşahı görəcək, baş əyib. Padşaha belə deyir. Padşahım, buyurun, yuxunuzu söyləyin. Mənsə yazım. Yazmaq mənim itaət borcumdur padşahım. Padşah yuxusunu danışır. Yuxu yazan isə padşaha belə deyir. Padşah sağ olsun. Bu dünya fani dünyadır. Bu dünyadan hər bir bəndə köçüb gedir. Sizin də o qədər nəsil nəcabətiniz var. Kökünüz var. Bu fani o dünyada olduğu kimi sizin də nəsildə olan bəndələr bir-bir bu dünyadan köçüb gedəcəklər. Vaxt gələcək. Siz də bu dünyadan köçüb gedəcəksiniz padşahım. Padşah sağ olsun. Yazımı budur. Və padşah vəzirinə belə deyir. Bu yuxu yazana ənam ver, çıxıb getsin. Və yuxu yazan da çıxıb gedir. Səhəri gün padşah ölür. Hə dostum, mən
Yığcam şəkildə danışdım, mənim əziz dostum. Bu dünyada o qədər xəbis xainlər, sözünü ifadə edə bilməyənlər mövcuddur. Bir bəndə digər bəndənin üstünə qılıncla gedər. Müdrik isə ona deyər ki, əl saxla igid, bəlkə bir oturaq, söhbət edək. Əgər mən haqq olmazımsa, mənim başıma vurarsan. Söz danışıqdan keçər. Hə dostum, bugün Allah'ı da tanımırlar. Yadına gəlir dostum. Ötən dəfədə mən qeyd etdim. Bizim məmləkətimiz dünyada müsəlman dövləti kimi tanınır. Telemekanlarda səhər sübh çağı himn səslənir. Azərbaycanın himni. Ondan öncə balaca, çox kiçik azan səsi səsləndirmək olmazmı? Bir dindarın duasını eşitmək olmazmı? Bu ki çətin deyil. Məyər bizim məmləkətdə hər kəs mi Allahsızdır? Bunu ki etmək olar. Bu ki veriliş deyil. Himdən də çox kiçik bir dua, azan səsi. Azan bir dua insanların qəlbini rahat edər və onlara düz yolu göstərər. Ötən dəfə bunu qeyd etmişdim mənim əziz dostum. Bir səhər duası, bir də axşam duası. Səhər bəndələri sanki getdiyi yollara, yəni ki, dua edərək yola salırsan. Axşamsa onlar ağrın, yorğun gəldikdə onları rahat edərək yuxunuz şirin olsun. Dözün, hər şey yaxşı olacaq inşallah deyirsən. Mənim əziz dostum, mən namaz qılmıram. Mən sadəcə dua edirəm, Allah'ımı tanıyıram. Dua nədir? Namazdır. Namaz ərəb dilindədir. Quran kitabı ərəb dilində ərsəyə gəlib. Amma o məcbur deyil ki, sən bu namazını öz ürək sözlərinlə əvəzləməyəsən və öz duanla Allah'a duanı çatdırasan. Hə dostum, mən namaz qılmıram. Mən sadəcə Allah'ımı sevirəm və öz duama edirəm. Mənim öz dualarım var. Geçmiş zamanlarda dostum, iki qonşu olur. Biri mümin olur. Digəri isə sanki kənardan Allah'ı tanımayan bir bəndə. Allah'a itaat etmeyen. Her gün mümin bəndə o qonşusunu gördükdə hətta heç salamını almaq istəmir. Bəli, hər dəfə ona ağır sözlər deyir, kafir deyir, Allahsız deyir, imansız, dinsiz deyir. O bəndə arada şərab içərmiş və bu səbəbdən də ona ey yaşda deyir. Günlərin bir günü onlar yenidən rastlaşırlar və
Mömin bəndənin imansız, dinsiz dediyi bəndə möminə belə deyir. Ey Allah'ın dindar bəndəsi, mömini, sən hər gün nə qədər namaz qılırsan, Allah'a itaat edirsən, səcdə edirsən. Bax əlimdəki bu iynəni sən körpüyə döndərə bilərsənmi? Dua edərək Allah'tan bunu istəyə bilərsənmi? Mömin bəndə isə deyir, lənət olsun sənə kafir. Bu nə deməkdir? İynədən də körpü olar. Bu Allahsız bəndə dediyi bəndə isə birdən ayaqlarını yerə çırparaq iynəni yerə sancır. Başını yerə söykəyərək qəlbində Allah'a yalvarır. Allah'ım, qurban olum sənə. Bu iynəni körpüyə döndərə bilərsənmi? Birdən iynə böyük bir körpüyə dönür. Və imansız, dinsiz deyilən bəndə ayağa qalxır. Mömin isə mat-məhtəl qalır. Çünki mənim əziz dostum, onun etdikləri sadəcə bir görəndir. Əsas bəndənin qəlbidir. Əqli şuurudur. Allah'a inamıdır. Demək, bu imansız, dinsiz bəndə belə görünürmüş. Amma daxilən, qəlbən Allah'a bağlı bir bəndəymiş. Bugün də bu belədir mənim əziz dostum. Bugün ürpəkdən danışırlar. Sanki ürpək vacibdir. Yox, ürpək vacib bir, yəni ki, bir vasitə deyil. Yəni ki, bu Quranda da vacib bilinmir. Sadəcə bir baş ürpəyidir. Kim istəyərsə başını bağlaya bilər. Biz əzəldən baş bağlayanları da görmüşük. Bizim məmləkətdə hicab deyil. Mən dəfələrlə söyləmişəm. Çərşab olub, kələğayı olub, şal olub. Bəli, bizim nə qədər çeşid baş örpəklərimiz var. Bəli, hicab, yəni ki, əcnəbi ölkələrin baş atributlarıdır. Yəni ki, belə deyək, hər bir müsəlman ölkəsinin öz qiyafəsi var. Qadın və kişi qiyafələri. Bizdə adətən kələğayı mövcud olub. Buna bizim Bakının kəndləri, İçəri şəhər küçələrində həmişə görmək olardı. Çərşabda, ya kələğayda olan xanımlar. Başını örmək istəyirsən, kələğayı ört. Yaylıq bağla, fərqi yoxdur. Vacib deyil ki, hicab taxasan başına. Bəli, Özbəklərin, Taciklərin öz geyimləri var. Gürcülərin, Ermənilərin, hər bir dünya məmləkətlərində qadınlar və kişilər üçün libaslar da mövcud olub, qiyafələr də, baş geyimləri də. Bəli, baş örtmək o deyil ki, sən bütün, yəni ki, paxıllarını, xəbisliklərini örtürsən.
Başörtüyü bir atributtur. Başını bağla ya bağlama. Fərqi yoxdur. Sən Allahını tanı. Deyirlər ki, bizim məmləkətdə sanki başı bağlayan xanımlara pis gözlə baxılır. Xeyr, bu belə deyil. Sadəcə necə ki başı bağlayan və bağlamayanlar arasında düzü də var, əyrisi də var. Həmçinin də başı bağlayanların da arasında. Bunu nədən siz fikirləşirsiniz ki, bizim məmləkətdə buna qarşı çıxılır? Yox, buna qarşı çıxırılmır. Sadəcə qanun olmalıdır ki, sən başındakı örpəyi, hicabı kəlağayı ilə əvəzləyəsən. Milli qiyafə ilə. Bəs-səlamə. Bu belədir. Bu barədə mən çox danışmışam. Baş bağlamaq o demək deyil ki, sən müqəddəssən. Bu dünyaya balaca bir körpə gəldikdə belə başına ya papaq qoyurlar, ya da ki, yaylıq bağlayırlar. O demək deyil ki, dünyaya müqəddəs gəldi. Bəli, Ərəb ölkələri, İran, digər müsəlman ölkələri, hər bir yerdə baş örpəyi mövcuddur. Öz məmləkətlərinin milli qiyafələrinə uyğun. Həmçində bizdə də belə olmalıdır. Bəli, sən ərəb deyilsən. Sən fars deyilsən. Sən başqa bir, yəni ki, müsəlman ölkələrinin bəndəsi deyilsən. Azərbaycanlısan. Başına da kəlağayı bağla. Bu belə olmalıdır. Qaldı ki, məktəblərdə baş örpəyinə, baş örpəyi bağışlayın, əgər baş örpəyindən gedirsə söhbət, inanclı xanımlar üçün, yəni ki, dini məktəblər mövcuddur. Bizim məmləkətimizdə də, mənim bildiyimə görə, belə bir məktəblər mövcuddur. Əgər sən bir xanım olaraq, bəy olaraq, yəni ki, dini bənd olmaq istəyirsənsə, bizim məmləkətin dinini, inancını, yəni ki, ərsəyə gətirmək istəyirsənsə, yaşatmaq istəyirsənsə, elə isə bunun üçün başqa digər məktəblər olmalıdır. Bəli, dini məktəblər. Mən bunu belə görürəm. Bəli. Balaca körpə balaların başını bağlamaqla məcbur etmək olmaz. Bu azad bir fikir olmalıdır. Baş bağlamaq, hətta Quranda belə yazılıb ki, məcburi deyil. İsti müsəlman ölkələrində bu adətən baş örpəkləri tək qadınlara məxsus olmayıb. Hətta peyğəmbərlər, kişi, bəndələr belə başlarına örtüklə bağlayırdılar. Bəli, bugün də Ərəb ölkələrində bu mövcuddur. Bəli, özlərini gündən qorumaq üçün. Hindistanda da baş bağlayırlar. Xristiyan aləmində də rahibələr baxışlarını bağlayıblar.
deyərdim ki, daha möhkəm bağlayıblar. O demək deyil ki, bütün Hristiyan aləmi rahibə olmalıdır. Rahibələr üçün də xüsusi məkanlar mövcuddur. Bəli, mən bu barədə danışmaq istəmirdim. Sadəcə bədayətən danışıram dostum. Bugün məktəblərdə baş verənlər, bunlar da, yəni ki, hər biri ailə tərbiyəsi ilə bağlıdır. Bəli, ümumiyyətlə, belə, yəni ki, ciddi məsələlərdə psixoloq deyil, profilaktik, yəni ki, söhbətlərin polislər tərəfindən olunmasının leyhinəyəm. Bəli, belə olmalıdır. Çünki həm valideynlər çəkinər, həm uşaqlar qorxar və bir daha belə bir, yəni ki, vəziyyət alınmaz. Bəli, cərimə olunacaq valideynlər övladına görə. Övlad isə çəkinəcək. Profilaktik söhbət nədən ötürüdür? Bəlkə bir bəndəni o qədər sıxırlar ki, o məcburdur ki, digər tərəfi məğlub etsin. Çünki belə bir məsələlər hər zaman mövcud olub məktəblərdə. Elə mən oxuduğum məktəbdə, mən övladımın məktəbindən danışmaq istəmirəm. Çünki elə onun oxuduğu məktəblərdə də bunlara rast gəlmişəm. Bəli, oxuduğu orta məktəbdə. Və mən, dostum, bu barədə mən danışmışam. Təsəvvür et, dostum, mən, yəni ki, hərfləri tanımadan birbaşa oxumağa başlamışam, kiçik olarkən. Bəli, hətta evdəkilər bilmirdilər ki, mən kitab oxuya bilirəm. Yəni, fikirləşirdilər ki, bunu mənə məktəbdə öyrədiblər. Bəli, mən heç anlamadan mətnləri, mövzunu oxuduğuma görə məni müəllimələr döyürdü. Və bu səbəbdən də məktəbdən çıxdıqda məni uşaqlar da daşa basırdılar, ağacla vururdular. Elə o səbəbdən də mən kiçikkən məni valideynlərim idmana qoydular. Hər gün məni döyürdülər. Bilirsən, dostum, bugün mənə sual versələr ki, yenidən keçmişinə qayıtmaq istəyərdinmi? Uşaqlıqdan bugünə gəldiyin günlərə. Yox, keçmişə getmək istəməzdim. Elə bugün, indi oturduğum gündə qalmaq istəyərdim. Bugünkü vəziyyətimdə. Çünki hər zaman mənə mane olublar. Hər zaman mənə zərbə vurulub. Amma mən bu zərbələrə sadəcə dözmüşəm. Profilaktik söhbətlər vacibdir məktəblərdə. Mən dözən bir uşaq olmuşam, amma dözməyənlər də olur. Bəli, mənim valideynlərim, mən 4-cü sinifdə oxuyanda mən roman oxuyurdum. Bəli, hər zaman sinif odasında mənim stolumun altından, yenə partadan kitablar tapırdılar. Böyük romanlar. Və onları başıma çırpırdılar. Yəni, bu idi mənim oxumağımın nəticəsi. Bəli, evdə demirdim.
Heç anam bilmirdi ki, mən 4-cü sinifdə oxuyanda kitabı necə oxuyuram ki, mənə deyirdi ki, corabda oxuyuram. Gəl mənə bu hekayəni oxu, bu romanı oxu. Mən də oxuyurdum. Anam isə heç maraqlanmırdı ki, mən necə oxuyuram bu kitabı. Fikirləşmirdi bu barədə. Sadəcə düşünüb daşınırdı ki, mən məktəbdə öyrənmişəm. Bugün də belə vəziyyətlər mövcuddur məktəblərdə. Bəli, mən özüm haqqında danışmaq fikrində deyiləm, dostum. Bugünkü günümə min şükür, şükür edirəm bu günümə. Amma keçmişimə heç zaman qayıtmaq istəməzdim. Heç zaman. Bugün boşanmalardan da danışırlar. Ailədə olan vəziyyət. Bunu heç kim bilə bilməz, görə bilməz. İnsanlar müxtəlif olduğu kimi, ailədə olan problemlər də müxtəlifdir. Xəyanətlər mövcuddurmu? Mövcuddur. Cürəyə görə ailənin dağılması. Müxtəlif səbəblərdən. Bəli, əgər bir ailədə qadın xəyanətkardırsa, demək, o fahişədir. Onu bağışlamaq olmaz. Amma bu xəyanətkarlığı kişi edirsə, qadın bəlkə dözər, səbr edər. O vaxta kimi o kişi özü, yəni ki, ya haqq yoluna qaydar, ya da ki, elə yoluna bu cür davam etdirib, həyat yoldaşını evdə çər edərək məhv edər, ya ailəsinə çörək verməyən, başqa bir kənardan tapdığı bir fahişəyə, onun övladına çörək yedirən. Bəli, ən dəhşətlisi nədir? Bir kişinin kənardan hansısa bir fahişədən gətirdiyi virusu öz xanımına ötürmək. Bundan dəhşət bir faciə yoxdur ailə üçün. Bu kişilik deyil. Bu əbləhlikdir, nakişilikdir, əclaflıqdır. Bəli, ailələrdə nələr baş vermir ki? Bəli, sən xanım, təsəvvür et, yoldaşın əməlli başlı səni tapdalayıb, başqasıyla görüşür. Sadəcə sən əlaqə saxlamaq bu kişi ilə. Onsuz da səni görən gözü yoxdur. Elə et ki, özü çıxıb getsin. Bəli, yaxınına getmə, səbr et, döz, balalarının qeydinə qal. Ərinin əsəblərini, yəni ki, özünün üzərinə götürmə. Çünki o gələndə sənin yeməyinin yağ olsa belə deyəcək ki, yağı çatmır. Çayı pür rəngi olsa belə deyəcək ki, bu nə çaydır? Rəngi yoxdur. Odur ki, ağır otur Batman gəl, səbr et. Özü bezib gedəcək. Yaxınlıq etmə, birdən virus keçirər. Sadəcə səbr et, dimdik dur. Qoy günahı o qazansın. Əgər başqa bir ailədə sənə, ey xanım, çörək gətirmir, balaların ac, yalavac qalıb, amma dözürsənsə, sən get işlə. Yaxın bir ərazidə işə düzəl, balalarını saxla. Əgər əlinə süpürgə götürsən belə, xəcalət çəkən sənin ərin olacaq və bəlkə də o ailəsinə tüpürüb gedəcək. Belə də ola bilər. Nə qədər səbəblər var ailələrdə. İnsanlar müxtəlifdir. Müxtəlif səbəblər. Bəli.
sadalamakla qurtarmayan bir vəziyyətlər. Amma ən çətini bilirsinizmi nədir? Bir bəndənin haqq olmağı, digər tərəfin nə haqq? Bəli, demək, söz demək, məsləhət vermək, nəsihət etmək, əgər bir ailədə, yəni ki, qəbullanmırsa, demək, burada ən dəhşətli müharibə baş verə bilər. Sadaladıqlarım vəziyyətlərdə mübahisə, münaqişə ola bilər. Amma söz aləmində müharibə, bəli, bir tərəf ustaddır, digər tərəf şagirddir və şagird olaraq ustadın dediklərini qəbul etmir. Bəli, söz ən çətin, ağrılı bir məsələdir. Bir-birini dərk etməmək yox. Bir tərəf digər tərəfi dərk etmirsə, ümumiyyətlə tüm dünyanı dərk etmir. Bir bəndəni tanıya bilmir. Sezə bilmir, seçə bilmir. Bax, o zaman sadəcə səbr edib sağollaşmaq lazımdır. Ona görə ki, qan su yerinə axmasın. Çünki söz savaşı ən çətin savaşlardan biridir. Ailə daxilində. Necə ki, yuxarıda qeyd etdiyim kimi. Bəli, bu ailədə də belə mövcuddur. Bəli. Ona görə ailədə boşanmaq yaxud ayrılaraq sağollaşmaq, sivil şəraitdə bir-birinə salamat qal demək və sair və ilaxır bu yollar var. Günahkar günahkardır. Səhv edəndə artıq səhvini buraxıb. Hər şey Allahın elindədir. Bəli. Hər şey Allahın elindədir. Allah bu vəziyyətlərdə günahkarı da görür. Günah etməyəni də. Bəli. Əgər bir ailədə biri həqdirsə, digər bu həqqi qəbul etmirsə, burada nə baş verə bilər? Qan tökülə bilər. Bir tərəf düz danışır, məsləhətçidir. Digər tərəf isə bu məsləhəti zərbə bilər. Sanki ziyanlı, zərərli, hətta zəhərli bir vəziyyət bilər. Elə bu səbəbdən də söz dərk etməmək, bir fikri başa düşməmək, bir bəndəni anlamamaq ən böyük faciə ola bilər bir ailədə. Bəli, bugün
dünya məmləkətlərinin arasında gedən müharibələr, haqsızlıq. Bəli. Bir odada bir həşərat olarsa, məsələn götürək bir odadır. Ən murdar odada sayılan həşərat tarakan sayılır. Məsələn, bir tarakan görürsən odanda və bu tarakanı məhv edə bilmirsən, artıq qaçdı və bir tarakan gündə 40 bala tökür. Demək, nə etmək lazımdır? Hər hansı bir məhlul hazırlamaq, odanın bir tərəfinə bu məhlulu, yəni ki, səpmək ya tökmək və onların hər birini bura yığaraq bu məhlulun daxilinə onlara bir dəfəlik məhv etmək. Sanki məhlul bu yağ da ola bilər. Suyun daxilində olan hər hansı bir vasitə də ola bilər. Bunu sən hazırlamısan. Bir tarakanı yox, minlərlə tarakanı bir dəfəlik məhv etmək üçün. Və bunu edə bilirsən. Onlar məhv oldular. Daha bir də odana soxulmayacaqlar. Odan gül kimi tərtəmizdir. Bugün Fars körfəzində baş verənlər, orada pusqu quran Amerika gəmiləri, onlar azdır. Gərək ki, tüm Amerikanın gəmiləri gəlib yerləşsinlər bu körfəzə. Sənin səlahiyyətindədir qanunla bu gəmiləri sıradan çıxarmaq, yaxud bugün İsrailə hər hansı bir raket buraxmaq. Amma sən İran əl saxlamısan, nə gəmilərə, nə də İsrailə bir raket buraxmırsan. Bu sənin sivil dövlət olmağını bəyan edir. Bəli. Amma qırmızı xəttini keçirlərsə, bunu etməlisən. Bəli. Bugün nə qədər gəmi var sənin ərazində? Bir-ikidir. Gərək ki, onlar çoxalsınlar. Amerikada bir gəmi də qoymayasan. Aydındırmı mən nə demək istəyirəm? Yuxarıda qeyd etdiyim həşəratlar kimi. Bəs İsraildə baş verənlər, İsrail nə yaxşı sakitdir. Yaxud sən əl sallamısan. Bax, bilirsən nə vaxt İsrailin sonuna çıxa bilərdin? O vaxt ki, Donald Trump dedi ki, ateşkəs olsun. Amma sən dayanmadan onun boş havasını güllə baran edərdin. Necə ki, sənin hava qorumaq üçün gəmilərin olmadığı halda səni bombardman etmişdi. Sən də belə etməliydin, amma etməmisən. Bunu nəzərə almalıdırlar ki, sən bunları etməmisən. Sən əl sallamısan. Bugün urandan söhbət edirlər. Təsəvvür et İran. Sən elə İranı, uranını bükdün belədin, hədiyyə etdin. Sabah raketdən danışacaqlar. Digər gün neftdən.
daha sonra torpaqdan. Bu axı belədir. Bu belə olmamalıdır axı. Məyər ağıllı başlar yoxdurmu Amerikada? Bu cəfəngiyatdır. Təsəvvür edin, uran yoxdur. Axı Donald Trump dəfələrlə bombardman edib İranı və bəyan edib ki, uran yoxdur. İtdi bitdi və səliqə səhmanla evimizə qayıdırıq əskərlərimizlə. Demək, bu dəfələrlə belə ola bilər. Demək, bu bəhanələrdir. Bəs sən, İran, nədən deyirsən ki, məndə uran var? De ki, artıq bomba var. Bəli. Sənin səlahiyyətindədir. Sən bəyan edəsən ki, mən İran dövləti kimi İsraildə əməliyyat aparacağam. İsrail atom bombalarının axırına çıxmalıyam. Ya mənə verməlidir, ya da başqa bir dövlətlərə təqdim etməlidir. Nədən? Niyə haqqı, ədaləti tapdalayır bütün dünya dövlətləri? Bu nə deməkdir? Nədən bugün Donald Trump'ı belə möhtəşəm quruyurlar? Nədən? Deyin bilin. Yanınıza gəlir Donald Trump'ın qulağının ardından vurulan güllə. Bu sərrast bir atıcının ateşi idi. Böyle qulağın kənarından da keçməli idi. O bəndə həbs olunmayıb. Çünki o sərrast atıcıdır. Başqa bir bəndəni öldürdülər. Güya ki Donald Trump'ı güllə atan məhv oldu. Araşdırılmasın, abardılılmasın və s. və ilaxır. Ondan ötürü bu məsələni gündəmə gətirmişdilər ki, Donald Trump nəinki dörd tərəfindən, hətta ayağının altından və başının üstündən belə qorunsun. O vaxta kimi ki, İsrail lobbililəri və Netanyahu yenidən hakimiyyətdə qalsın. Nədən bu günləri nə hekimin, nə hakimin işini biz görə bilirik. Çünki Donald Trump möhkəm qorunur. Bəli. Çünki o nəinki dörd tərəfdən, başının üstündən, ayağının altından da qorunur. Bəli. Görmürsünüzmü? Nə həkimin sözü keçərlidir, nə də ki hakimin. Hər gün istefalar filan bəhmən. Amerika ümumiyyətlə daxildən dağılır. Baxın görün, necə göydələnləri bombardman edirlər, zavodlar partlayır. Bəli, müxtəlif hadisələr baş verir bütün ştatlarda. Demək olar ki, əməlli başlı özbaşınalıq. Nədən? Hər biri Donald Trump'ı qorumaq üçün onun ölüsünü ya dirisini hakimiyyətə gətirənə kimi onu ayaqda saxlamaq. Bəli. Və İsrailin tüm dövlətlərə göndərdiyi məktublar, bildirişlər. Siz mənim yanımda olun. Amerikanın yanında olun. Donald Trump'ın. Yenə də biz hakimiyyətdə qalacağıq. Bizim yanımızda olsanız, sizə filan bəhmən işləri görəcəyik. Sizə kömək edəcəyik. Belə-belə dövlətlərin haradasa könlünü alırlar. Kimi allanır, kimi dimdik durur. Bəli. Bunların hər biri cəfəngiyatdır. Bilin və agah olun. Noyabr ayına kimi əgər Donald Trump durduğu kimi təcrid olunmazsa, demək o gün noyabr ayında müharibə baş verəcək. Daxildə qan su yerinə axacaq. Bunu mən deyirəm. Bəli, məyər böyük bir Amerikanın, nəhəng Amerikanın milləti bu qədərmi acizdir? Bir hakimiyyət başçısıyla bacarmırlar. Bu özbaşınalıqla bağlıdır.
Möhkəm qorunan Donald Trump kimlərlə qorunub? Yahudi lobbisi ilə bilin və agah olun. Bugün İsrail və Yahudi lobbisi Donald Trump'ı dörd bir tərəfdən başının üstündən və ayağının altından qoruyurlar. Mənim əzizlərim, əgər bir dövlətin başçısı başqa bir ölkələrdə Donald Trump'ın ab-ı havasında hakimiyyətdə qalardısa, onu nə edərdilər? Hökmən aradan götürərdilər. Hər hansı bir vəclə ya təcrid edərdilər, ya da ki, dövlətin başından uzaqlaşdırardılar. Ya həkimin əli ilə, ya hakimin, ya da ki, yuxarıda qeyd etdiyim başqa bir vasitələrlə. Bəs bugün Donald Trump hakimiyyətin başındadır. Mənim əzizlərim, ağıl yaşda deyil, başdadır. 100 yaşında səlist, səliqəli, müdrik fikir və düşüncələrlə danışan dövlət başçısı, müdrik deyirəm, səlist və səliqəsi olan müdrik məndə yaşından asılı olmayaraq danışıq ahəngində gömrahlıq və müdriklik. Bu başqa bir ab-ı havadır. Bir də danışa bilməyən, qulaqçıq vasitəsilə söz ötürülən, hər iki tərəfindən tutulan ki yıxılmasın. Belə bir məmdə bütün dünya məmləkətlərini idarə edirsə, vay bu dünya məmləkətlərinin, dövlət başçılarının və millətinin halinə. Bəli, bu biabırçılıqdır. Amerikanı hansı vəziyyətə gətirib çıxarıblar? Bəli, bütün məmləkətlərin, bütün ölkələrin alimləri var, filosofları var, dahi yazarları var. Nədən onlar ağızlarına su alıb oturublar? Ağıllı, müdrik generallar var. Nədən belə bir vəziyyət olmalıdır Amerikada? Bu çox acınacaqlı bir vəziyyətdir. Bəli, Rusiya-Ukrayna savaşı, bəs burada. Baxın mənim əzizlərim, Rusiyanın daxilində internet savaşı gedir. Hər bir dövlətdə, müharibə zəminində internet məhdudlaşa bilər. Bizim məmləkətdə də müharibə getdiyi zəminində bu belə olmuşdu. Amma heç bir bəndə internet savaşına çıxmamışdı. Bilirdilər ki, müharibə gedir və bu belə də olmalıdır. Amma Rusiyanın daxilində baxın baş qaldıranlar hər biri internet savaşındadır. Nədən? Nədən belə edirsiniz? Nədən? Siz öz dövlət başçısınız, axırına çıxmaq istəyirsiniz. Baxın görün, Zelenski haraları tuşlayıb, hansı şəhərləri, rayonları Rusiyada. Bəli, hər yerə raketi, pilotsuz uçaqları çatır. Mənim əzizlərim, o Zelenski deyilmi? Aylar, illər öncə bağırırdı. Sanki dilənçi kimi. Mənə pul verin, mənə silah sursat verin. Mənə uzaq məsafələri qət edən raketlər verin. Bəs bugün bunları o necə bacardı? Bəlkə
Rusiyanın başında təcrübələr keçirir Avropa dövlətləri. Və əlbəttə ki, Ukraynanın göndərdiyi mesaj. İsraildə mənə vacib olan silahlar mövcuddur. Bəli, mən demirdimmi? İsrail, Ukrayna və Amerika üçü birində iş görürlər. Demişdimmi? Demişdim. Görürsünüzmü? Ərəb ölkələrinə tərəf soxulurmu Ukrayna? Soxulur. Gəmisini göndərirmi? Göndərir. Hara? Fars körfəzinə. Demək, bu bir fənddir. Bəli, buna Amerikalılara bəyan etmək lazımdır ki, ey Amerikalılar, nə vaxta kimi siz İsrailə öz yardımınızı göstərəcəksiniz? Nəyə görə sizin əskərləriniz Yahudi icmasına görə, Yahudi millətinə görə qan tökməlidir? Günahsız, sakit olan, öz yerində, öz ölkəsində təcrid olunmuş İrana hücuma keçməlidirlər. Bəli, bunların hər biri bir tamaşadır. Siz elə bilirsiniz ki, elə 15 əskəriniz ölüb. Əlbəttə ki, bu belə deyil. Onlar çoxdur. Və belə getsə, çox olacaq. Bəli, noyabra kimi, əgər Donald Trump hakimiyyətdə qalmağıyla qan su yerinə axacaqsa, yenidən, demək, noyabrda İsrail özünə gəldikdən sonra Amerikaya güvənərək yenidən İranı bombardman edəcək. Amma bu belə olmayacaq. Onlar belə düşünürlər. Bütün dünya məmləkətləri ayılıblar. Hər biri ayılıb. Hər biri bugün başa düşür ki, bugünə kimi. Demək ki, Amerika bütün dünya dövlətlərinin pulunu, parasını yeyirmiş, qanını içirmiş. Qul kimi onlara baxırmış, kölə kimi. Bugünsə hər bir dövlət rahat, şad xürrəm, öz malıyla, məhsuluyla alış-veriş edərək, öz millətini yedirmək, öz millətini firavan yaşatmaq üçün işlər görəcək. Belə düşünəcək. Bəli. Hər bir dövlətin öz ordusu var, öz silahı sursatı var. Həmçinin də İranda da belə olmalıdır. Hansı urandan danışırsınız? Uran yoxdur. Özünüz bəyan etmişdiniz ki, uran yoxdur. İranı məhv etmişik. Uranı da məhv etmişik. Bəs, demək, sizə şokolad qutusu kimi uranı təhvil versələr, səhəri gün başqa bir bəhanələr, bəli, başqa bir tərəfinizi göstərəcəksiniz. Olur ki, oturduğunuz yerdə İranın qırmızı xəttini keçməyin. İranın suyunu zəhərləmisiniz. Çörəyinə bahis olmuşsunuz. Millətlərini, çocuklarını məhv etmişsiniz. Hərbi cinayətkarlar, siz hərbi tribunalda cavab verməlisiniz bütün dünya qarşısında. Bu belə olmalıdır. Bəli. Bu belə olmalıdır. Heç bir dövlətin ixtiyarı yoxdur ki, fironluq etsin, baş qaldırsın. Mən filan dövləti bombardman etməliyəm. Bəli, İsrailə bu lazımdır. Silahsız Yemen, silahsız Liviya, Misir və digər ərəb ölkələri. Lazım olduqda hər hansı bir kasıb bəndədən torpaq ala-ala bütün vilayətləri, ölkələri özünə yapışdırsın. Yapışdan olduğu kimi
Bəli, qırmızı xəttini biraz da uzağa aparsın. Nə Liviya olsun, nə Yemen, nə Misir, nə Suriye. Hər biri Böyük İsrail olsun. Bu belə olmamalıdır. Və bugün düşünüb daşınmalıdır bütün ölkələr. Livan'da, Suriye'de, Yemen'de, Mısır'da her birinin ordusu olmalıdır. Kırmızı xətti olmalıdır. İsrail öz kırmızı xəttini pozmamalıdır ki başka bir tərəflərə əlini uzatsın. Qəhirə, Qətər, Oman, Küveyt, Ərəb Əmirliyi, Səudi Ərəbistanı, bütün Ərəb ölkələri, bugün siz sevilməlisiniz ki, artıq bundan sonra özünüz, öz məmləkətiniz haqqında düşünüb daşınasınız ki, sizin ordunuz olmalıdır. Siz öz silah sursatlarınız olmalıdır. Öz malınızı, məhsulunuzu özünüz satmalısınız ki, öz dövlətinizi və millətinizi yaşadasınız. Demək belə çıxır ki, bugünə kimi siz Amerikanın əskərlərini, hərbi hissəsini qorumusunuz. Siz qorumusunuz. Hələ müstəlik onlara pul da vermişsiniz. Para da vermişsiniz. Neftinizi de vermişsiniz. Mekanınızı da qurban etmişsiniz. Sanki onların şəhərləridir. Mekanlarıdır. Bircə ayaqqablarını, əskərlərin ayaqqablarını silmək də gərək idi. Onu da etmişsiniz. Nə düşünüb daşınırsınız? Sizə ən kobud, ən əxlaqsız söyüşləri də bəyan etdi Donald Trump. Başka ne isteyirsiniz? Şükür edin bugünkü gününüze. İran'ı dəstəkləyin. İran'ın yanında durun. Bugün baxın, aranı vuran dövlətlər necə vururlar? Deyirlər ki, İran, Azərbaycan haqqında filan sözü dedi. Rusya bunu dedi. Ermənistan buna dedi, Gürcistan buna, Türkiye buna, Rusya buna. Bilirsiniz mi? Bu hilədir. Felə getməyin, ayılın və bizim telemekanlara da diqqət edin. Audiovizual şura deyirlər. Mənsə buna şura hökuməti deyirəm. Bizə telemekanlara şura hökuməti gərək deyil. Qoy dövlət diqqət etsin bu telemekanlara. Mən nələr görürəm bu telemekanlarda. Baxın, mən ötən dəfə də dedim. Baxın, söhbət əyləncəli sosial verilişlərdən getmir. Onları qoyduq kənara. Onlar haqqında danışanlar çoxdur. Siyasi verilişlər. Bu siyasi verilişlər çox böyük halda reklam olunur. Sanki möhtəşəm analizələr olunur. Heç bir telemekanda yoxdur. Bizdə mövcuddur. Budurmu sizin təhlilləriniz, analizələriniz? Baxın görün, nə bir savad. Yəni ki, jurnalistmi deyək, müxbirmi deyək, aparıcı mı deyək, oturublar bu telemekanlarda. Onlar əcnəbi dildə danışırlar və siyasi verilişləri aparmağa da layiq deyirlər. Mən bunu belə görürəm. Ey şura hökuməti. Bəli, müxbir danışır, ya jurnalist ya aparıcı danışır. Diqqət edin, Azərbaycan dilində danışa bilmir. Mənim əzizlərim, Azərbaycan dilində protiv sözü varmı? Period sözü. Bu bir abırçılıqdır. Rıçaq, fokuslanmaq. Okey. Bəli, bu bir. İkincisi, baxın görün kimləri dəvət edirlər. Bu verilişə diqqət edin, xahiş edirəm. Müxbir sual verir. Deyir ki, siz bilirsiniz İranın uranı harda gizlətməyini. Bu gələn qonaq da
Bismillah. Budur ya, danışır. Əməlli başlı yuyub sərir İranı. Deyir ki, harada gizlətdiyini mən yaxşı bilirəm. Filan ərazilərdə. Mən bunu demirəm, mənim əzizlərim. Buna telemekanlara diqqət etsəniz, görərsiniz ki, nə biabırçılıqdır. Bax, belə söhbətlərdən sonra İran da danışa bilər, Ermənistan da danışa bilər, Rusiya da, Türkiyə də, hər bir ölkədə də danışa bilərlər ki, bizim nə gülünc, nə ilginc verilişlərimiz mövcuddur. Bu biabırçılıqdır. Müharibələr üçün təhlillər var, izah var, xəritə var. Filan ölkə, bax bu əraziləri zəbt edib, yaxud da ki, keçib, artıq filan ölkənin daxilindədir. Filan ölkə isə bunu etdi, onu etdi. Bu vurdu, o yıxıldı. Bizim siyasi verilişlərimizdə baxın görün nələrdən danışırlar. Bəli, başqa məmləkətlərin felinə uymayın. Bəli, oturub bütün günü deyirlər ki, biz İrana qatar mal məhsullar, humanitar yardımlar göndərdik. Birincisi, bəndə etdiyini bəyan etməz. Göydə Allah var. Bu savabdır. Sənsə günah qazanırsan. Verilişə gələn qonaqlar da bunu deyir. Veriliş aparanlar da. Siz dövlətə qarşı çıxırsınız. Millətin etdiyi yaxşılıqları tapdalayırsınız. Bu biabırçılıqdır. Bu xainlikdir. Biz mühacirlərdən danışırıq. Xaricdə oturan mühacirlərdən. Bu günləri müxtəlif səbkidə yazılar toplayırlar. Bizim məmləkətin əleyhinə. Bəli, deyirlər ki, bizdə vəziyyət çox pisdir. Bəli, bəndələr sanki şikayətlənirlər. Bütün Azərbaycan. Bu belə deyil axı. Bəs siz telemekan olaraq xəbərlərinizə hansı xəbərləri gətirirsiniz? Hanı sizin xəbərləriniz? Nə olar ki, Gəncənin telemekanı var ya Sumqayıtda, ya digər məmləkətlərimizdə, yəni ki, ərazilərimizdə var. Sən də orada olmalısan, Qazaxda olmalısan, Gəncədə olmalısan, Şuşada olmalısan, Ağdamda olmalısan, digər bölgələrimizdə olmalısan. Bəlkə sən daha dəqiq analiz edəsən, təhlil edəsən baş verənləri. Budurmu? Gözəl xəbərlər və dünyada baş verənləri bu cür analiz etmək, təhlil etmək. Bu təhlildirmi? Analiz edirmi? Yoxsa ara vurmaq, millətləri bir-birinə vurmaq deməkdir. Axı siz bilirsiniz ki, kənarda elə bir dövlətlər var ki, bu ərazi dövlətlərinə bir-birinə qarış-quruş edirlər ki, əleyhinə danışdırırlar ki, bir-birinə qarşı çıxsınlar, ara qarışsın, məhsə bitsin. Bəli, bugün ərazi dövlətlərin hər biri İranın yanında olmalıdır, dəstək olmalıdır. Bugün Ermənistana başqa bir xarici dövlət hücuma keçərsə, əgər Ermənistanın günahı yoxdursa, mən Ermənistanın yanında duracağım, haqq olacağım. Bugün İrana düşmən kəsilən İsrail günahsız olarsa, ona dəstək verirəm. Deyərəm ki, yazıq İsrail milləti nədən? Filan dövlət ona qarşı mübarizə aparır. Həşərat kimi onu məhv edir. Bugün İsrail özü bu vəziyyətə gətirib öz millətini. Bəli. Nədən?
Nə olar ki, kiçik dövlətdir. Kiçik dövlətlər var ki, pula pul demir. Balaca cırtdan ölkələr də var. Oturub öz ölkəsinin daxilində öz daxili mənafiyini güdür. Millətini qoruyur. Nədən İsrail belə olmasın? Nədən ərəb ölkələri ilə mehriban davranmasın? Nədən bütün ərəb ölkələrinin öz ordusu, öz silahı sursatı olmasın? Baxın, teleməkanda daha hansı suallar verilir? Bəli, bəlidir ki, müxbir demirəm, aparıcı da demirəm. Sual verən bəndə deyək, çünki onlar belə görünürlər. Deyir ki, verilişə gələn qonağa, İran filan ərazisini necə qoruya bilər? Deyir ki, filan fəndlərlə. Əməlli başlı açıq aşkar danışırlar. Bu biabırçılıqdır. Və demək, sual verən bəndə, yenə aparıcı. Deyir ki, bəs İsrail buna icazə verər. Baxın görün, İsrail buna icazə verər. Görün, İsraili nə qədər div, hegemon, böyük bir dövlət kimi gündəmə gətirir. İsrail kimdir ki, hər hansı bir dövlətə icazə versin? Bu nə sualdır? Baxın, mənim əzizlərim, mən həqiqəti söyləyirəm. Elə bir dövlət var ki, bizim ərazi, region, yəni ki, ölkələr arasında münaqişə yaratmaq istəyir. Və daxildə olan hər hansı bir hadisələr baş verdikdə, başqa bir dövlətin adıyla əlaqələndirir. Deyir ki, bunu filan dövlət etdi. Məsələn, hər hansı bir hadisə baş verəcək, deyəcək ki, bunu İran etdi, Rusiya etdi, Türkiyə etdi, Ermənistan və Gürcüstan. Ya Türkiyə? Bunu belə deyəcəklər. Amma bunu edən elə özü olacaq. Bunu bilin və agah olun. Bəli, felə getməyin. Bu əgər belədirsə, teleməkan nədən aranı vurur? Aydındırmı? Mən nə demək istəyirəm? Bunlar ərazilərdə baş verir. Nədən teleməkan araları vurur? Aranı vurur. Aranı qarışdırır. Teleməkan dövləti haqq yola qaytaran olar. Məsləhət verən olar. Yol göstərən olar. Dəqiq, dürüst veriliş aparan, xəbərləri düzgün çatdıran olar. Baxın, hansı xarici teleməkanları sizə məsəl çəkim ki, filan ölkələr, filan ölkələrdən, xarici diyarlardan müsahibələr baş verənləri göstərir. Teleməkanda oturub, bu teleməkandır, internetdən hər hansı bir xəbərləri uğurlamaq, köhnə xəbərləri çatdırmaq televiziya kanalı demək deyil. Ya televiziya kanalı kimi dövlətə məxsus olan, ya da ki, ümumiyyətlə olmayan. Bu biabırçılıqdır. Bəli, dəhşətdir. Qida məhsulları və onların daxilində olan, yəni ki, ziyanlı bir şeylər. Mənim əziz dostum, 19 aprel, bu ayın 19, bir tort aldıq, pasta. Daxilindən nə çıxsa yaxşıdır. Mən yalan danışmıram. And olsun Allaha, mıx, Qurana and olsun. Mıx çıxdı, ağzımdan çıxartdım, tulladım. Bəli, bu bir. Və digər məhsullar. Yəni sıradan çıxmış məhsullar, vaxtı ötmüş məhsulları yeniləyib,
endirim məhsulları kimi satışa çıxarmaq olmaz. Bu bəndələrə ziyan yox, zərər də yox, zəhər gətirər. Bəli. Bu axı belədir. Hər bir qida məhsullarına diqqət etmək lazımdır. Adi pişiklərimə aldığım yem. Baxıram ki, pişiklər yemir. Baxıram endirimdədir. Alıram, gətirirəm, yemir. Çünki vaxtı çıxıb. Belə etməyin. Xahiş edirəm. Buna diqqət etsinlər. Belə olmaz axı. İstər istəməz hər malın məhsulun daxilinə o qədər, yəni ki, vacib olmayan ziyanlı bir şeylər, qatqılar qatırlar. Bir də sıradan çıxdıqdan sonra, vaxtı ötdükdən sonra yeniləyib endirim şəklində satış. Bu dəhşətdir. Belə olmamalıdır. Buna yol verməyin. Mənim əziz dostum, ayın 19-u, 19 aprel, mən 28 mayda övladımla metroya mindim. Köroğluya kimi bu qatarla, vagonla gəldim. Vagon çox bərk üşütüyürdü. Mən sadəcə bəzi bir şeylər hiss etdim. 19 aprel qatarda, metroda. Sadəcə bəzi bir şeylər gördüm deyim. Qatardan düşdükdə övladımdan yapışaraq dedim ki, qaçaq buradan. Dedi ki, niyə ayana? Qaçaq, tez gedək. Sanki qatarda da mən tələsirdim. Çox bərk üşütüyürdü. Və mən sanki qatarın 28 may stansiyasından dayanacağından, Azərbaycan dilində danışaq, 28 may dayanacağından Köroğlu dayanacağına kimi vahimə içindeydim. Və sanki qatarda yox, bu metroda bəzi abu havaları hiss etdim. Sanki tuneldə nəmişlik var. Bunu hiss etdim. Məndə intuisiya yox dostum, instinkt var. Deyərdim ki, sanki vəhşi heyvanda olduğu kimi. Və mən qaçırdım. Qaçdıq. Övladım sanki heç nə başa düşmürdü. Deyirdi ki, ayana, hara qaçırıq? Daha sonra taksiyə mindik. Taksidə düşünüb daşınırdım. Nədən? Bu havanı mən yaşadım. Nədən övladımın əlindən tutaraq qaçdım? Sanki vahimə hiss etdim. Daha sonra ayın 20'si düşünüb daşındım. Deyərdim ki, dua edərək Allahıma sual verirdim. Nədən bu belə oldu Allahım? Ayın 21'ində metroda bir vəziyyət baş verdi. Bu vəziyyəti mən eşitdikdə sadəcə hər şeyi başa düşdüm. 21'e olmuşdu bu hadisə. Mən əziz dostum, mənim məmləkətimdə baş verən hadisələr haqqında heç zaman danışmıram. Sadəcə işarələr edə bilərəm. Amma bu metro haqqında nədən danışdığımı yəqin ki bildin. Daha sonra ayın 22'si mən dua etdim. Ve Allah'ıma sanki sual verdim.
Ey Uca Allah'ım, neden bu belə baş verdi? Nedir bunun məğzi? Ve Allah Teala mənə bir metro faciəsini gösterdi. Vallahi billahi, and olsun Allah'a. Ve mən bu faciəni gördüm. Təsəvvür et dostum. Tunelin her iki tarafı bağlı ve bəndələr qaçmağa yer tapa bilmirlər. Haykırırlar, qışqırırlar. Allah'ıma yalvardım ki, ey Uca Allah'ım, ne olsun ki benim memleketimde bu olmasın. Ve bu Amerika'da baş verdi. Ne olsun ki benim memleketimde bu olmasın. Ama dostum, bak, ben bunları sana danıştım. Ben həqiqəti danışıram. Ne olsun ki her bir ərazilərdə fövqəladə vəziyyət, yəni ki əməliyyat aparırlar. Məktəblərdə, ali məktəblərdə, restoranda, idman zallarında, zavodlarda, fabrikalarda, her bir yerde bu mevcuttur. Bunu limanda da etmək olar, gəmidə də, metroda da, arabada da. Bəli. Mənim əziz dostum, mən istəyərdim ki bizim məmləkətimizdə heç zaman belə vəziyyətlər baş verməsin. Bax dostum, hər bir vəziyyətdə özgə diyarlardan belə bir baş verən vəziyyətləri yaxın qonşu ölkələrə şamil edirlər. Nədən? Aranı vurmaq üçün. Bəli, filə getməyin. Heç bir yaxın ərazi qonşulara filə getməyin. Bu faciə ilə başa gələ bilər. Bütün qonşu dövlətlər Ermənistanıyla, Gürcüstanıyla, Rusiyasıyla, Türkiyəsiylə, İranıyla, hər biri bizim ərazi qonşularımızdır, qapı qonşularımızdır. Biz heç bir qapı qonşusuyla düşmən olmamalıyıq. İran böyük İrandır. İranda yaşayan, Təbrizdə, Urmiyədə və digər ərazilərdə, Dəristanda, yəni ki, Tehranda, hər yerdə, mən adlarını sadalamaq istəmirəm. Hər bir bölgəsində İranın yaşayan bəndəsi oranı öz doğma məmləkəti bilir. Mənim İranım deyir. Başqa bir mövzuya keçid etməyin. Aydındırmı mən nə demək istəyirəm? Mənim Azərbaycanlım da, Türküm də, ikisi də bir soydandır. Bugün Fars da, yəni ki, nə olsun ki, Fars sadəcə bir addır. O da bizimdir. Hər biri bizimdir, Ərəbi də, İranda yaşayan bütün millətlər bizimdir. Qan qardaşlarımızdır. Onların hər biri elə türkdür. Elə düşünün, daşının. Bəli. Və aranı qatmayın. Baxın görün, orada yaşayanlar
hansı mesajları verirlər? Mənim İranım. Mən bir qarış İranımı heç kimə vermərəm. Aranı qatmayın, xahiş edirəm. Bəli, bugün İranın düşməni Amerika və İsraildir. Onlarla müharibə aparır. Bugün mən İranı qalib görürəm. Amma Amerikanın başkanı Donald Trump sanki bir zindanda vurnuxan bir bəndəyə bənzəyir. Çırpınan bəndəyə, əlacısız bəndəyə. Onu bu vəziyyətə gətirən İrandır axı. Baxın, görən nələr baş verir Amerikada. İranı zəhərləyən Amerika, Amerikanın kimyəvi zavodu partlayıb bəndələrini zəhərləyir. Fırtınalar, tufanlar, qasırğalar. Bunu da Allah Teala edir. Bu da sənin cəzandır. Amma yazıq Amerikalılar, onların nə suçu var? Bunu sən edirsən, Donald Trump. Belə baxanda sən də bir cubbuşsan. Səni sadəcə idarə edən, ayaq üstə güclə saxlayan, söz dedizdirən, yalançı tweetlər yazdıranlar var. Nə var, nə var? Yahudi lobbisi hakimiyyətdə qalsın. Və öz bildiyini etsin. Bəli, mənim əzizlərim, əgər Donald Trump'ı bu vəziyyətlə noyabra kimi saxlasalar, yadınızdan çıxarmayın. Noyabrda müharibə baş verə bilər və daxildə o qədər güclü müharibə ola bilər ki, sanki özgə dövlətlə qarşı-qarşıya gəliblər və qan su yerinə axır və ştatlar arasında parçalanma gedir. Bunu mu istəyir bugün dövlətə yaxın olan bəndələr? Bunun axırına bugün çıxmaq lazımdır. Noyabra kimi nə qədər tamaşalar qurmaq olar qan üstündə. Saxlayın bu qanı. Oynamayın bu qanlı oyunla. Belə etməyin. Allahınız olsun. Allahı tanıyın. Baxın, görün, nələr baş verir dünyada. Təbii fəlakətlər deyilmi? Uçqunlar, dağıntılar, vulkanlar, zəlzələlər. Nədən firavun yaşamırsınız? Nədən səmanı, dənizi, torpağı zəhərləyirsiniz? Həm heyvanları, həm insanları məhv edirsiniz. Bu yazılıbmı sizin dırnaq arası dini kitabınızda? Əlbəttə ki, heç bir dini kitabda qan tökməkdən yazılmayıb. Bu sizin qara sehr kitabınızdır ki, insanların qanını tökürsünüz. Bəli, bu iblis siyasətidir. Ey Amerikalılar, bütün dünya məmləkətləri siz Amerikalılardan kömək istəyir. Bəli, məyər həkim ya hakimdən başqa fəndlər yoxdurmu? Var axı, o da mövcuddur. Bəli,
o da mevcuddur. İsrail özünü necə şan şöhrətlə böyük dövlət kimi, yəni ki, ordusu möhkəm, dövlət kimi təbliğ edir. Amma bu belə deyil. O ancaq göydən, səmadan bomba ata bilir. Əsl vuruş əskər vuruşudur. Bəli. Liviyanın silahı, sursatı olsaydı, yəqin ki, o belə etməzdi ya Suriyanın, ya Yemenin. Yəni ki, İsraildə olan silah sursatlar onlarda olsaydı, yəqin ki, ağır oturub batman gələrdi İsrail. Yəqin ki, bundan sonra Ərəb ölkələri öz silah sursatlarını möhkəmləndirəcəklər ki, qırmızı xətlərini İsrail bir daha heç zaman keçə bilməsin. Ya öz torpağında ona Fələstin tərəfindən pay verilən torpağında sabit qalsın, ya da ki, ömür boyu çırpınsın. Hansı dövlət İsrail dövləti kimi ömür boyu vuruşsun? Heç bir dövlət. Bircə İsraildir vuruşan. Bunun axırına çıxan ancaq Amerika olmalıdır. Amerikanın hakimiyyəti İsraili öz torpağını tanımağı göstərməlidir ki, sənin torpağın buradır, qırmızı xəttin isə bax bura. Və səlamı. Bu belə olmalıdır. Bu belə olmalıdır axı. Bugün vəziyyət dünyada dəhşətdir. Bax, Hörmüz boğazı həmişə açıq olub. İran açıq saxlamışdı oranı. Bugün isə Amerika mühasirəyə alıb, bağlayıb. Bu da bir fənddir. Bəli. Bunların hər biri hakimiyyətdə qalmaq üçün fənddir. Bilin və agah olun. Hakimiyyətdə qalmaq üçün nələr etmirlər? Bəli, Viktor Orban. Görürsünüzmü? Necə yola salındı? Elə böyük, yəni ki, insan axını ola bilər ki, hakimiyyəti yerə salar. Elə bir axın da ola bilər ki, bacarmaz. Yəni ki, seçkilər oldu. Amma bu seçki olmasaydı belə də, bu mümkün ola bilərdi. Əgər bunu başqa bir tərzdə etsəydilər. Çünki Viktor Orban Donald Trump kimi qorunmur. Amma Vensin bu məmləkətə təşrif buyurması Macaristana. O, ondan xəbər vermirdi ki, o Viktor Orbanın yanındadır. Əksinə, yeni gələn Madyarın yanındadır. Bəli, Pyotr Madyar. Onun yanındadır. Bəli, bu bir yeni tamaşaydı. Çünki Viktor Orban sizin bilmədikləriniz var. İki cəbhəyə çalışırdı. Elə bu səbəbdən də yola saldılar. Aydındırmı? Mən nə demək istəyirəm? Necə ki, Maduro. Bəli, burada da Rusiyanı suçlu bilirdilər. Amma baxın görün, o nələr etdi? Bəli, yataqdan uğurladılar. Xeyr. Bu tamaşadan
onun xəbəri var idi. Nə bilirsiniz ki, o kimin adamıdır? Mən o dəfə qeyd etmişdim. O kimin adamıdır? Bəli. Bugün İrana qarşı çıxan dövlətlər, yaxud İranın daxilində olan bəzi bəndələr, fikirləşməyin ki, əgər Amerika sizin başınıza tumar çəkəcəksə, bu yaxşı bir vədlər gətirəcək məmləkətə. Məyər ərəb ölkələrini görmürsünüzmü? Hansı vəziyyətə gətirdilər? Liviya, Suriya, Yəmən, Misir, hər biri bunları görüb. Kuba, Venezuela, Əfqanistan, İraq, daha hansı məmləkətlər, hansı qəşəngdir, gözəldir? Bilirsinizmi, başqa cür düşünməyin bir səbəbi var. Süni zeka insanları düşünməkdən çox uzaq edib. Bəli, süni zeka bugün həddini aşmayıb, cızığından çıxıb. Baxın, bugün Amerika bəyan edir ki, indi də İranın axırına çıxmalıyıq ki, o elə bir raket icad edə bilər ki, Vaşinqtona kimi, Pentagona kimi gəlib çatsın Amerikaya. Nədən İran haqqında bunu düşünüb daşınırsan, başqa dövlətlər yoxdurmu? Bəlkə belə bir robot icad ediblər ki, heç insandan seçilmir. Gəlir, sənin binalarına bir kibrit atır, yandırır. Adamdır, əməlli başlı adam. Amma əslində robotdur. Nədən uzaq məsafəni qət edən raketlərdən danışırsan? Bəlkə elə daxilindədir. Elə öz bəndələrindir. Səni müdafiə edənlərdir. Bunu edirlər ki, səni biraz da möhkəm qorursunlar. Amanın günüdür, aman Allah, başqa bir məmləkətlərdən gəlib bizim məmləkətimizi partladırlar, zavodumuzu, körpülərimizi, maşınlarımızı, təyyarələrin nədən havada hər gün toqquşurlar. Bundan danış. Gəmilərin nədən batır? Bir də alacaqsan ki, köpək balığı, balina ya da akula sənin okeanın dibində. Dibində yox, biraz yüksəkdə. Dibini hələn fəth edənlər olmayıb. Kabelləri də dişləyəcək, qıracaq. Ümumiyyətlə, daş dövrünə qaytaracaq səni. Bu barədə düşünün, daşının. Nədən İranı suçlu bilirsən? İndi də amanın günüdür, bir bombardman edək, raketi var. Sabah deyəcəksən ki, yeni avtomatı var. Yenini ilə icad edib, gedib bombardman edək. Belə mi olmalıdır? Daxilində sənin öz yanında görəndə olanlar məmləkətini partladır. Elə özləri də gözəl, elə sənə bənzəyən kuklalar da icad ediblər. Əməlli başlı sənə oxşayır. Hamı elə bilir ki, ağsaqqaldır. Bu küçədən keçdi. O keçdikdən sonra görürlər ki, aman Allah, hansı zavod partladı, bina partladı, yandı, itdi, bitdi, meşələr yandı. Sən bundan qorx. İranın səninlə nə işi var? İran təcrid olunmuş dövlətdir. İran bugün millətini, öz dövlətini, öz daxili aləmini fikirləşir, düşünür. Səni yox, nə də ki İsraili. Məyər İran mı sizə hücuma keçmişdi? Hücuma keçmisiniz. Qırmızı xətti keçmisiniz. İranı viran qoymusunuz və təzminat da ödəməlisiniz. Bu belə olmalıdır.
qanun qarşısına çıxmalısınız. Təzminat ödəməlisiniz İrana. Bəli, neftini yandırdığınıza görə, suverenliyinə qəsd etdiyinizə görə, balaca çocuklarını məhv etdiyinizə görə, suyunu zəhərlədiyinizə görə, bugün də mənəm deyirsən, elektrik enerjisini məhv edəcəm, körpülərinizi dağıdacam. Onda ehtiyatlı ol. Ərazilərində gəzən kuklalardan. Və səlamı. Bugünlük bu qədər dostum. Çox sağ ol ki, məni dinlədin. Mənim əziz və mehriban dostum.